Son bir il ərzində qardaş Türkiyənin Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan Azərbaycana üçüncü səfərini etdi. Bu səfərlərin ikisində Türkiyə lideri işğaldan azad edilmiş ərazilərdə oldu. İyunun 15-də Şuşada Prezident İlham Əliyev və Prezident Erdoğanın iştirakı ilə tarixi Şuşa bəyannaməsi imzalandı. Bununla da ölkələrimiz arasında münasibətlər yeni keyfiyyət mərhələsinə qalxdı. Həmin sənədi post-müharibə dövrü üçün Azərbaycan və Türkiyənin regional və beynəlxalq proseslərdə iştirakının vahid əməkdaşlıq modeli də adlandırmaq olar. Türkiyə liderinin indiki səfəri çərçivəsində Füzuli Hava Limanının açılışında iştirakı, Horadiz Cəbrayil Zəngilan Ağbənd avtomobil yolu, Dost Agropark Məhdud Məsuliyyətli Cəmiyyətinin təməl qoyma mərasimlərinə qatılması, Ağıllı Kənd layihəsi çərçivəsində görülən işlərlə tanış olması, Ağalı kəndinin təqdimat mərasimində iştirakı, qardaş ölkənin işğaldan azad edilən ərazilərdəki quruculuq işlərinə yaxından dəstək verəcəyinin anonsu hesab edilməlidir. Şübhəsiz, Füzuli və Zəngilanda keçirilən tədbirlərin ən əhəmiyyətli məqamlarından biri də Zəngəzur dəhlizinin təməlinin qoyuluşudur. Horadiz Cəbrayil Zəngilan Ağbənd avtomobil yolu planı əsasən Naxçıvana, oradan isə Türkiyəyə çıxışı təmin edəcək. Azərbaycan və Türkiyə prezidentləri mətbuata birgə bəyanatlarında Şuşa bəyannaməsinin tarixi əhəmiyyəti və qarşıda duran perspektivlərə bir daha aydınlıq gətirdilər. Şuşa şəhərində imzalanan Şuşa bəyannaməsi tarixi sənəddir. Bu bəyannamə bizim ilişkilərimizi rəsmən müttəfiqlik səviyyəsinə qaldırmışdır. Və bugün Füzuli Beynəlxalq Hava Limanının açılışında birlikdə iştirakımız bir daha bizim birliyimizi göstərir, gücümüzü göstərir. Onu göstərir ki, Türkiyə və Azərbaycan iki qardaş ölkə kimi hər zaman bir-birinin yanındadır. Füzuli Beynəlxalq Hava Limanının inşası cəmi 8 ay davam etdi. 8 ay ərzində Beynəlxalq Havalimanı inşa edildi və bu havalimanın inşaatında Azərbaycan və Türk şirkətləri iştirak etmişdir. Yəni bu bizim birgə uğurumuzdur. Mətbuat konfransında xüsusi toxunulan məqamlardan biri 44 günlük müharibənin ilk günündən sonuna qədər Türkiyənin Azərbaycanın yanında yer aldığı, Prezident Erdoğanın əsl dost kimi davrandığı və bu səbəbdən də Türkiyə liderinin ölkəmizdə böyük hörmətə sahib olduğunun vurğulanması idi. Həmin dəstək siyasəti post-müharibə dövründə də davam edir və Türk şirkətləri Qarabağda gedən tikinti işlərində yaxından iştirak edir. Bu isə iki xalq arasındakı birliyin əbədi sarsılmaz olduğunun təsdiqidir. Biz bölgede kalıcı barış ve kapsamlı normalleşmeden yanayız. Bu coğrafyadan geçecek kara ve demir yolu hatları sadece Azerbaycan ve Türkiye için değil, tüm bölge ülkeleri için ekonomik ve ticari fırsatlar doğuracaktır. Gün gelecek Zengezur'dan çıkıp İstanbul'a kadar gidebileceğiz. Iğdır, Kars gidebileceğiz. Ve bölgenin transit, lojistik merkez olma konumu perçinlenecektir. Beləliklə, Şuşada imzalanan müttəfiqlik sazişi bütün dünyaya iki dövlət tək millət şüarının sözdə deyil, əməldə öz təsdiqini tapdığının konseptual təqdimatı olduğu halda, bugün Qarabağda Azərbaycan və Türkiyə prezidentlərinin verdiyi mesajlar qardaş ölkələrin gələcəyə dair planlarında bu formulun prioritetlərinə tam aydınlıq gətirir. Planlar regional əməkdaşlığa, hərbi eskalasiya riskinin aradan qaldırılmasına, bölgədə nəqliyyat kommunikasiyalarının açılmasına istiqamətlənir. Qonşu dövlətlərin, uzaq dövlətlərin burada savaşması yox, burada əməkdaşlıq eləməyinə bir platform yaratmış. Dünənə qədər bu bölgədə hamı keçmiş münaqişədən istifadə edirdi və o cür bölgəyə daxil olmasıydı. Amma bu günləri İtaliya, Böyük Britaniya, Rusiya, Türkiyə, başqa dövlətlər burada quruculuq işinə məşğul olacaqlar. Bu şəraiti yaradan da Türkiyə-Azərbaycan tandemidir. Zəngəzur dəhlizinin açılması üçün bu bir bazadır həm də. O Zəngəzur dəhlizi də çox böyük mega layihə olaraq da təkcə bu bölgə dövlətlərinə deyil, Çindən tutmuş Avropaya qədər hər kəsə fayda verəcək.
Şübhəsiz Bakı-Ankara təmaslarının strateji məqamlarından biri 44 günlük müharibədə ağır məğlubiyyətə uğrayan Ermənistanın əməkdaşlıq prosesinə qoşulmaq barədə hansı qərar verəcəyindən ibarətdir. Hələ ki, qarşı tərəf regional konfigurasiyanı özü üçün arzu olunmaz sayaraq qəti şəkildə Türkiyə və Azərbaycanın dəstəklədiyi altılıq platformasının əleyhinə çıxır və alternativ variantlar irəli sürməyə çalışır. Halbuki, indiki mərhələdə sərhədlərin delimitasiyası və sülh sazişinin imzalanması İrəvana Azərbaycan və Türkiyə kimi tərəfdaş qazandıra bilər. Əslində bu görülən işlər təkcə Azərbaycan üçün və Türkiyə üçün deyil, bütün bölgə üçün son dərəcə böyük vədlər verir, bölgənin gələcək inkişafı ilə bağlıdır. Əgər Ermənistan düşünsə, Ermənistanın da xilasıdır bu yolların açılışı. Bütün bunlara baxanda əlbəttə ürəyimiz qururla dolur və zəfər ərəfəsində, zəfər bayramı ərəfəsində bir il öncə Qarabağda çalınan qələbənin bugün davam etdiyini, bugün dünən əsgərin qazandığı qələbəni bugün dövlət başçısının, fəhlənin, mühəndisin davam etdirdiyini gördük. Beləliklə, prezidentlər birgə bəyanatlarında Bakı-Ankara münasibətlərinin inkişaf tarixində özünəməxsus yeri olacaq mühüm mesajlar verdilər. Bu mesajlar eyni zamanda revanş niyyətində olan düşmənə düşünmək üçün də şans deməkdir. Bugün hətta ermənipərəst dairələr belə etiraf etdilər ki, prezidentlər İlham Əliyev və Rəcəb Tayyib Ərdoğanın həyata keçirdiyi qardaşlıq siyasəti, Qarabağda görülən işlər, iki ölkənin Şuşada imzaladığı sənəddə hərbi müttəfiqliklə bağlı maddə, türk şirkətlərinin post-müharibə dövründə Qarabağın bərpası prosesinə fəal qoşulması kimi faktlar anti-türk və anti-Azərbaycan qüvvələrinin bütün argumentlərini və ideoloji təxribatlarını darmadağın edir. Bu baxımdan Ermənistan əl çəkmədiyi maksimalist siyasəti üzərində ciddi düşünməlidir. Sonra gec olacaq. Malikə Sənov, Xəyalə Məmmədova, Xəbərlər.